Salamu aleikum. 88-ci ildən bu günə kimi mənim tək arzum Ermənlərə qalib gəlməkdir. Ancaq hər dəfə Ermənlərə biz məğlub oluruq. Bütün Ermənistanddan gələn qaçqınlar, bütün Ermənistanda yerləşən bütün bölgələrimiz, insanlarımızın sürgünü, evindən eşiyindən çıxması, ərazilərimizin itirilməsi, arxasınca Qarabağda olan məğlubiyyətlərimiz, itirdiyimiz rayonlarımız, arxasınca ordumuzun məğlubdurumları geri çəkilmələri, fərarinləri. Arxasınca Gəncə batalyonunun Qarabağı azad eləyə biləcəyi haldır. Əks tərəfə Azərbaycan tərəfə hücuma qayıtması. Bir günün içində Füzuli və Cəbrayıl rayonlarının bir günün içində təslim edilməsi. Bunlar niyə baş verir? Bizim ordumuz zəifdir. Bizim əskərlərimiz zəifdir. Biz zəifik. Çingiz Abdullayevla Abdullayevin kitablarını oxuyanda orda bəzi hallardan danışır. Ordu necə ki insanı necə hesablamaq olur? İnsanın gələcək hərək hərəkətlərini necə hesablayırlar? Lazım insanlara yaxınlaşmaq üçün onun bütün xasiyyətlərini necə öyrənirlər? Onun ailə həyatını öyrənirlər, nəsli həyatını öyrədirlər, milli düşüncəsini öyrənirlər. Çox qısa müddətə bir insanın ola biləcək bütün gedişlərini hesablayırlar və o şəkildə insanı məğlub etməyə qadir olurlar. Bizdə bu varmı? bizdə bu yoxdur. Düşmanlarımızda bu var mı? Bəli, düşmanlarımızda bu var. Düşmanlarımız həyatı boyu zəyif, aciz bir xalq olduğu üçün davamlı sürətli gələcək zərbələri hesablamaq üçün daim çalışıblar. Daim şuuru, analitik düşüncəni artırıblar. Daim qalib gələ biləcək bir yerləri açıq buraxıblar. İmkan veriblər ki, o yerlərdən hücuma keçək, o yerlərdən irəliləyək. Bəzən də içimizdəki olan öz adamlarımla, öz satqınlarımla təşviq ediblər o yerlərinin hücum elənməsini o yerlərdə. Belə bir hadisə Kəlbəcərdə baş verdi. Kəlbəcər hücumu adından getdiyimiz Kəlbəcər fəciəti başladı. Dağlarda qış vaxtı, təchizat çatmayan bir yerdə hücum başlanıldı. Ordumuzun döyüşə biləcək könülləri, hər kəs öldürüldü və ondan sonra Baş verirəm. Bütün hadisələr bir-birindən sözlə sözlə bizi məğlubiyyətə apardı. Döyüşən əskərin olmayandan sonra sənin heç bir silahın özü-özünə döyüşə bilməz. Axırıncı hadisələr nə göstərdi bizə? Axırıncı hadisələr də bizə onu göstərdi ki, düşmən bizi çox gözəl tanıyır. Tam analiz edib, tam bilir ki, biz nə eləyəcəyik, nə eləyə, nəyə qadirik, nətər hərəkət eləyəcəyik. Tam hesablayıb ki, generalımız bizim on xəttə gələcək çünki qəhrəman elədiyimiz iş xassiyyət döyüşdə ön cəfədə ön xəttdə olmasıdır. Bizim analitikimizimiz varmı? Bizim analitikimizimiz varmı? Bizim kəşfiyyat xəbərlərimiz varmı? Mən yoxdur deyirəm. Bir də deyirəm, yoxdur. Bizim kəşfiyyat xəbərimiz yoxdur. Bizim gərargahımız xarici kəşfiyyat. Düşmanın içindən olan kəşfiyyatı bizimkilər önəmsəmir. Nə əsaslandıram bunu? Aprel döyüşlərində xüsusi təyinatlılarımız hücuma keçir xüsusi təyinatlarımız, hamısının hərəkəti, yerişi, gedişi, hansı yolla gedir, haranın niyyətlərlə, neçə saydadılar, hər biri kameralarla müşahidə olunur. Hanı bizim kəşfiyyat, niyə onları bilmirdi? Nə üçün onu hesablamamışdı kəşfiyyatımız? Erməni kamerası olanın olduğunu niyə biz bilmirdik? Və axırıncı hadisələrdə ermənlərin, ermənlərin silah daşıya bilən və bizim arxa tərəfdən gəlib postlarımızı bombalaya bilən 3-ün aparatları olduğunu niyə bilmirdik? Əgər bilidiksə, niyə tədbir görmürdük? Əgər onu bilidiksə, generallarımız nəyə görə o puqaların vura biləcəyi bir yerlərdə olur? Bu yaxından bizim Ermənlərin havadan müdafiə sistemini vurandan sonra Ermənlərin həmin aparatı gəlib kəndin içində həmin bizim quruğunu yerində patlatıb getmişdi. Bizim bunlardan xəbərimiz varsa, niyə qorunmuruq? Niyə qoruna bilmirik? Niyə bunu nəzərə ala bilmirik? Cənab Prizd, sənin gərarğa rəisini ermənlər başdan ayağa kimi hesablıyıblar. Bu 30 ildə nə edə biləcək o insan? Nəyə qadir də o insan? Hansı bir irəlləyişə, giriliş, hansı bir hərəkətin, hansı hər hərəkətdən sonra edəcəyini hamısını hesablıyıbdı düşmanımız bu gərarğa rəisindən. Bu taktikə ilə biz ancaq məğlub olacağıq. Mən onu pisləndirmirəm, zəyif adlandırmıram, ancaq 30 ildir eyni vəzifədə, eyni işləri, eyni işləri təkrar edən bir insan ən bilvəsit analitikin əlindən tam hər şeyi saflanır. Və belə bir insan bizim ordumuzu idarə etməyi ordumuzu məhvinə gedib çıxması deməkdir. Çox istəyirsiniz baş nazir edin, lap çox istəyirsiniz vergi naziri edin, ancaq xahiş edirəm ordumuzu məhvinə aparmayın. Əgər idarə edən bəllidirsə, idarə olunanların bir əhəmiyyəti yoxdur. O istəyir fez olsun, istəyir top olsun, istəyir piyada olsun. İdarə olunanlar heç bir zərər verə bilməzsən. Mən idman edən vaxtı qapıcı dururdum. Rəqib komandada çox güclü bir həndbolçu var idi. Hardasa zərbəsi insanı yıxa biləcək gücdə bir idmançı idi. Ancaq mən onun zəif yerini bilirdim ki, o adam ancaq qapının sağ küncünə vura bilər. Və inandırım sizi, 50 dəna vurduğu topun 50sini də qaytarmışdı o adam bir güclü, müşəmməl bir komanda öz qabaqda gedəninin xasiyyətinin aşkar olunması uğbatından məğlub oldu. Və Ermənlər bunu eləyir və bunu çox eləyir və bunu davamlı eləyirlər. Hər birimizi hesablayırlar, hər birimizi analiz edirlər. Sizi də, Ə Prezident, sizi də hesablayırlar. Və ən qorxutuqları sizsiniz, çünki təslim olmursunuz. Və ən birinci onların niyyəti bütün beynalaxalq yığıncaqlarda ancaq sizsiz, siz, ancaq sizsiz. Siz. Çünki sizi analiz ediblər, siz onlara Qarabağ verməyəcəyinizə tam anlayıblar sana prezident minlərlə müraciətlər olmuşdu Sadıqovu dəyişin deyə. Mən heç ona qoşulmurdum ki, rus demişkən Peraprava da adları dəyişməzdir. Ancaq bu gün mən düşündüm ki, atımız bizi batırmağa aparırsa, atımızı başqa bir yöndə bizə zərər verirsə, o bizə lazım deyil. Biz ondan canımızı qurtarmalıyıq. Ordumuz ondan canını qurtarmalıdır. Bütün sənğərdəki əskərləri, bütün sərhəd boyu əskərləri bir-bir tanışdırmaq lazımdır. Qardaş, hansıdır bizim zəif cəhə? Sən nədə görsən bizim zəif cəhə? Erməni nə ilə bizi vura bilər? Nə ilə eliyə bilər? Bunun hamısını aşkar, bunun hamısını tezlən bir-bir analitik eləmək lazımdır. Mənim tanışlarım var. Sadıqov deyir, gəlir hamımıza bəzəhləndirib postlara qaldırıb falan. 2 saatda o gələnə kimi çestdə durmuşuq deyir, bezdik. Həmin adam deyirdi ki, bizim yeməyimiz Üzivimizdən pul alıb yeyirik, çünki yediyimiz deyə zəhərdir, cənab prezident. Mən bilmirəm bu görüntüdən, bu videodan sonra mənə nə zərər gələcəyini bilmirəm, ancaq bu müraciətim elədir. Allah Azərbaycanımızı qalıb eləsin. Amin.